Hadisə Qax rayonunun Tasmalı kəndi ərazisində qeydə alınıb. Belə ki, hadisə zamanı Zaqatala rayon istiqamətində hərəkət edən 52 yaşlı Şəki rayon baş göynük kənd sakini Əlixan Qədirovun idarə etdiyi yük avtomobilinin arxası ilə hərəkətdə olan Bakı şəhər sakini İmamverdiyev Əli Məmmədoğlu idarə etdiyi 90HA939 dövlət nömrə nişanlı Nissan markalı avtomobillə ötmə əməliyyatı etmək istəyərkən qarşı istiqamətdən gələn Naxçıvan sakini Əhmədov Nazim Sabiroğlunun idarə etdiyi 10NH114 dövlət nömrə nişanlı BMW markalı avtomobilin həddindən artıq sürətli hərəkət etdiyini görüb və idarə etməni itirərək yolun kənarındakı qoz ağacına çırpılıb. Sürətini nizamlaya bilməyən BMW-nin sürücüsü də yük avtomobilinə dəyərək yol kənarındakı ağaca çırpılıb. Yük avtomobilinin sürücüsünün sözlərinə görə BMW avtomobili həddən artıq yüksək sürətlə hərəkət edib. Mən Zaqatala istiqamətində gedirdim. Saatda bir 30-40 olan sürət yüklü maşındır. BMW qabaqdan gəlirdi, bək gəlirdi. Gəldi, yığışdıra bilmədi, oynadı qabaqda, gördüm maşını oynayanı. Oynadı, sağa sola yığışdıra bilmədi, gəldi maşın böyründən dəydi. Bu maşında mənim dalımca gəlirdi. Nissan. Bu, abqona hazırlaşırdı keçməyə, gördüm maşını aldırıbdı, keçdi mənim maşımın dalına. Ötdü, getdi, qoza dəydi. Bu da gəldi, mənim maşıma dəydi, gəldi, açdı burada. Qəza nəticəsində Nissanın sürücüsü 51 yaşlı Əli İmamverdiyev, onun həyat yoldaşı 38 yaşlı Aynur İmamverdiyeva, BMW-nin sürücüsü 35 yaşlı Nazim Əhmədov və 53 yaşlı Bərdə rayon sakini Əvəzəli Gözəlov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Xəsarət alanlar dərhal Zaqatala Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Bugün günorta radələrində xəstəxanaya avtoqəza nəticəsində 4 xəstə gətirilmişdir. Onlardan ikisi ilk tibbi yardım göstərilərək ambulator müalicəyə buraxılmışdır. Vəziyyətləri kafidir. Digər iki xəstəyə ilkin tibbi yardım göstərilib, stasionar şəraitdə yatdırılıb. Onlardan birisi kompüter tomoqramma müayinəsi etmək üçün müalicə diaqnostika mərkəzinə göndərilmişdir. Xəstələrin vəziyyəti stabildir. Qəzanın ilkin olaraq yüksək sürət və idarə etmənin itirilməsi səbəbindən baş verdiyi ehtimal edilir. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsinin İstintaq və Təhqiqat bölməsində araşdırmalar aparılır. Qəzanın dəqiq səbəbləri aparılacaq araşdırmalardan sonra bəlli olacaq. Sevda Rəsulqızı, İlkin Piranov, Mübariz Məmmədov, Bəşir Rəhimov, Kanal X xəbər.